Statistik göstəricilər illik vəba ölümlərinin artdığını göstərib. Ümumdünya Səhiyyə Təşkilatı 2023-cü il üçün vəbaya yoluxma və ölüm hallarının sayının artdığını göstərən qlobal statistikanı açıqlayıb. 2022-ci illə müqayisədə 2023-cü ildə vəbaya yoluxma hallarının sayı 13%, ölüm halları isə 71% artıb. Qarşısı alına bilinən və asanlıqla müalicə olunan xəstəlikdən keçən il 4000-dən çox insan dünyasını dəyişib. Uşaqlar arasında qeydə alınan yoluxma hallarının 38%-i 5 yaşa qədər olub. Qeyd edək ki, vəba çirklənmiş qida və su vasitəsilə yayılan kəskin bağırsaq infeksiyasıdır. Münaqişə, iqlim dəyişikliyi, çirkli su və kanalizasiyanın olmaması, yoxsulluq, təbii fəlakətlər səbəbindən əhalinin yer dəyişməsi vəba epidemiyalarının artması da səbəb olub. İlkin məlumatlar göstərir ki, qlobal vəba böhranı 2024-cü ilə qədər davam edəcək və bu ildə bildirilən yoluxmaların sayı keçən ilin eyni dövrü ilə müqayisədə daha az olsa da, avqustun 22-sinə bütün qitələrdə 242 mindən çox hadisə və 2400 ölüm halı artıq üstə bildirilib.